Kalsium floridin K_h_h 25 dərəcə C-də 3.9 * 10^-11-ə bərabərdirsə, gəlin yəni onun həllolmasını hesablayaq. Əvvəlcə kalsium floridin həllolma tənliyini yazaq. Bərk halda olan kalsium florid məhlulda həll olaraq bizə sulu məhlulda müsbət 2 yüklü kalsium kationu və florid anionu verəcək. Balanslaşdırmaq üçün florid anionunun qarşısına 2 yazmalıyıq. Növbəti addım İDET cədvəlini qurmaq olacaq. Burada i iyonu qatılığı, d qatılığında dəyişmə, t isə tarazlıq qatılığıdır. Bəlkə halda olan kalsium florid hələ alınmamışdan əvvəl məhlulda kalsium 2 nisbət katyonları və florid anionlarına iyonun qatılığı sıfıra bərabərdir. Buna görə də məhlulda olan ionlara iyonun qatılığından sıfır qəsa bilərik. Kalsium floridin bir hissəsi həll olacaq, lakin bu miqdarı bilmirik. Buna görə də İDT cədvənimizdə bunu -x ilə işarələyəcəm. Burada x kalsium floridin həll olan miqdarının qatılığıdır. Mol nisbətlərinə nəzər yetilsək görərik ki, kalsium florid və kalsium 2 müsbət ionlarının mol nisbəti 1 böl 1-dir. Deməli, əgər kalsium floridin qatılığı x mol azalırsa, kalsium 2 müsbət ionlarının qatılığı x mol artacaq. Burada isə kalsium 2 müsbət ionlarının florid anionlarına nisbəti 1 böl 2 olduğundan, kalsium 2 müsbət ionunun molü x mol artarsa, florid anionlarının molü 2x mol artacaq. Deməli Kalsium 2 müsbət ionunun tarazlıq qatılığı 0 üstəgə x, yəni x-ə bərabər olacaq. Florid anionlarının tarazlıq qatılığı isə 0 üstəgə 2x, yəni 2x olacaq. Növbəti addım balanslaşdırılmış tənlikdən KHH-ın ifadəsinin alınması olacaq. KHH kalsium 2 müsbət ionları ilə qatılığı üstü 1 olacaq. Çünki əmsallaşdırılmış tənlikdə kalsium 2 müsbət ionlarının əmsalı 1-dir. Bu vurulsun florid anionlarının qatılığı üstü 2. Çünki əmsallaşdırılmış tənlikdə florid anionlarının əmsalı 2-yə bərabərdir. Saf bərk maddələrin tarazlıq sabitini daxil etmir. Buna görə də kalsium florid $\text{CaF}_2$-nin hesablamasında istifadə etməyəcəyik. $\text{CaF}_2$-ni hesablamasında istifadə olunan ionların qatılığı tarazlıq qatılıqlarıdır. Buna görə də kalsium 2 müsbət ionunun tarazlıq qatılığına x, florid anionunun tarazlıq qatılığına isə 2x yaza bilərik. Kalsium florid üçün $\text{CaF}_2$-nin qiymətini də bura əlavə edək. Bu zaman 3.9 * 10^-11 x = 2x^2 -in olacaq. İndi isə x-i tapmalıyıq. Deməli, 3.9 * 10^-11 x = 2x^2 bərabərdir. 2x-in kvadratı 4x^2 edəcək və bunu x-ə vurduqda 4x^3 alınacaq. x-i tapmaq üçün əvvəlcə hər iki tərəfi 4-ə bölmək, daha sonra isə 3-cü dərəcədən kök altına almaq lazımdır. Son tərəfi və x-in 3-cü dərəcədən kökünü alaq. Buradan biz x-in 2.1 * 10^-4-ə bərabər olduğunu əldə edirik. İDT cədvəlinə baxdıqda görürük ki, x kalsium 2 müsbət ionunun tarazlıq qatılığını ifadə edir. Deməli, 2.1 * 10^-4 molar kalsium 2 müsbət ionunun tarazlıq qatılığıdır. Florid anionları üçün tarazlıq qatılığı isə 2x idi deməli florid anionunun tarazlıq qatılığı 2 * 2.1 * 10^-4, yəni 4.2 * 10^-4 molara bərabər olacaq. Bu videodakı məqsədimiz kalsium floridin həllolmasını tapmaq idi. Moler həllolma tarazlıq halında doymuş məhlul əldə etmək üçün duzumuzun qatılığı deməkdir. Əgər x tarazlıqda kalsium 2 müsbət ionunun qatılığına bərabərdirsə Mol nisbətlərinə baxdıqda görərik ki, bu həmçinin həllolundan kalsium floridin qatılığına bərabərdir. Buna görə də 2.1 * 10^-4 molar həm də kalsium floridin molar həllolmasıdır. Sabit 25 dərəcə temperaturda bəlkə maddənin konsentrasiyası dəyişmir. Bəzi dərsliklərdə IDT cədvəlinə -x ifadəsini yerləşdirmirlər. X-i bura mənə həllolumanı xatırlatması üçün yerləşdirmişəm.